Demək, xanım özü xahiş eləyib paylaşmağımı. Salam qardaşım, mən də osteoxondrozdan var, osteoxondrozum var. 10 ildir əziyyət çəkirdim, Sübhanallah. Turbanı aldım, eləyirəm. Bu bir möcüzədir. Qardaşım, dünyaya təzə gəlmişəm. Var ol, qardaş. Xahiş eləyirəm bu videonu, bu kommenti görsən, paylaş. Hamı görsün. Girəsiz oxuyarsınız. Görürsüz? 10 ildir. Sübhanallah, sağalıb. Hər kəs eləsin. Birinci videodur. Başda bərkitmişəm. Girin şərhləri oxuyun başdakı videonu. Sizə hər şey aydın olacaq, sübutdur. Minlərlə insan, minlərlə, milyonlarla insan orada yazır. Hələ yazmayanları demirəm. Bu nişi sisteminə bu turbanı mən əlavə eləmişəm. Nişi sistemində turba yox idi. Amma mən turbanı əlavə elədim ki, çox faydalı olsun. Dəsmalla eləyəndə fayda vermir osteoxondroza. Turbanı əlavə eləyəndən sonra dəhşət fayda verdi. Və nişi sisteminə mən Allahın izni ilə bitkilər də əlavə elədim. Nişi sistemində tam sağlam qidalanmadır. Bitkilər yoxdur. Bitkilər də mən əlavə eləmişəm bura. Azərbaycanın neşisi əlavə eləyib. Belə deyim. Çox sağ olun, minnətdaram.